Allah söylemişi. Bütün halal zadeleri həmişə halal edilmiş. Etməliyiz zalıma qeyyə, hələ biz ölməmişik. Suallarınızı əsləyəm. Şuşada 28 ildən sonra ilk dəfə cümə namazı qılınıb. Şuşada cümə namazını qıldıran əsgər Qurbanəli Eldaroğlu Əliyev olub. Qurbanəli əslən Lerik rayonundandır. O, Təbriz Universitetinin İlahiyyat Fakültəsinin tələbəsidir. Pandemi ilə əlaqədar dərslər dayandırıldığı üçün o Lerikə geri qayıdıb. Elə həmin vaxt ordumuzun əksəmlə əməliyyatına başlaması ilə o da adını yazdırır və könüllü olaraq döyüşlərə gedir. Əliyev Qurbanəli deyir ki, döyüşə gedəndə...